Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müğənni Eldəniz Məmmədov estrada ifaçılarının geyimlerinin tənqid edib. Sənətçi birebir programında xanım müğənnilərin çox açıq geyindiğini deyib, milli mentaliteti geyimde qorumalıyıq. Biraz abırlı geyinmək lazımdır. Açıq saçıq olmaz. Efirlərdə çox tərbiyəsiz formada geyinirlər. Aşırı olmaz Azərbaycanlı olmağımızı qorumalıyıq. Demirəm estrada müğənnisi xanəndə kimi geyinsin. Var bəzi geyimlər ki olmaz. Bizim estrada müğənniləri var ki Tünzali Ağayeva, Natavan Həbibi yaxşı geyinir. Təzə gələnlər aşırıdır, xoşa gəlməyən geyimlərdədirlər. Eldəniz Bəzsəydə Sultan sualına köhnə müğənnilərdəndir, yeni deyil. Çox açıq geyinir cavabını verib.